Artık qış aylarında da ağac əkini aparmaq olar. Ənənəvi olaraq ağacı nə vaxt əkirdilər? Payızda, bir də yaz aylarında adətən bu dönəmdə həyata keçirdilər. Amma iqlim dəyişikliyi ona gətirib çıxardıb ki, qış fəsli də çox soyuq keçmir. Ona görə indiki mərhələdə də ağac əkmək ancaq bu ağac bar verə bilər. Yəni, əlbəttə, bar verməmə ehtimalı yoxdur. Biz özümüz də müşahidə edirik. Hava bir gün istidir, bir gün soyuqdur. Əvvəlki dövrlərə baxdığımız zaman həqiqətən də qeyri-sabit havaları müşahidə edirik. Elə bu qlobal istilərin nəticəsidir ki, biz qeyd etdiyimiz kimi qışda da ağac əkmə prosesi keçirilə bilər. Amma məncə burada müəyyən qaydalara da riayət etmək lazımdır ki, sən dediyin kimi o ağac yaxşı bar versin. Biz bunu gəl işin peşəkarı ilə danışaq. Mərkəzi Nəbatat Bağının Ağac və Kol Bitkiləri Laboratoriyasının müdiri Elman İskəndər studiyamızın qonağıdır. Elman, mənim xoş gəldiniz. Birinci sizə təşəkkür eləmək istəyirəm ki, həmin belə bir aktual mövzusu üçün bizi dəvət eləmişsiniz. Ümumiyyətlə, yəni əvvəlcədən də məlum idi ki, ağacları payız, bir də yaz aylarında əkərdilər. Amma son dövrlərdə, yəni siz söylədiyiniz kimi, iqlim dəyişmələrlə bağlı olaraq, yəni temperatur fərqləri yaranıb. Yəni orta göstərici ilə müqayisə edəcək, görəcəyik ki, yəni əvvəlki illərə nisbətən hal-hazırda yəni bu temperatur fərqi böyükdür. Bu baxımdan da indi bildiyiniz qədər Azərbaycanda həm adam başına düşən yaşıllıq sahəsi, həmçinin Azərbaycan ərazisində olan meşə sahəsi, yəni qonşu ölkələrə baxanda çox azdır bizdə. Yəni 7-11%-dir. Bu baxımdan da erməni işğalçıları, yəni o işğal zamanında bildiyiniz qədər işğal olunmuş zonalarda təxminən 60 min hektara yaxın ərazi yəni zədələnib, yəni meşə örtüyü, bitki örtüyü zədələnib. Bu baxımdan da zərurət yaranıb ki, hal-hazırda istər yaşıllıq sahələrinin çoxaldılmasına bağlı. Bu da bugünkü gündə bu böyük bir ərazidə kütləvi əkin aparılması, yəni zaman baxımından bu biraz azdır. Ona görə də hal-hazırda müəyyən dərəcədə müasir üsullar yaranıb. Bildiyiniz qədər yəqin ki, yəni televiziya verilişlərində və digər media oğalların, yəni onların saytlarında oxuyuruq ki, bütün ölkələrdə il boyu yaşıllaşmaya, ağac əkmə kampaniyası aparıla bilər. Yəni, bu baxımdan da əlbəttə ki, niyə də olmasın Azərbaycanda? Buna görə də yəni, bu bitkilərin əkilmə prosesi, bunu mən bölərdim iki yerə. Bir var həmişə yaşıl bitkilər, bir də yarpağı tökən bitkilər. Həmişə yaşıl bitkiləri demək olar ki, bütün il boyu yəni, bunu əkmək mümkündür. Ancaq qablaşdırılmış formada. Amma yarpağın tökən bitkilər, bunları da eləmək olar. O zaman nəyə fikir vermək lazımdır? Bunların yaşı. Bir də ümumiyyətlə, həmin bitkiləri hal-hazırda deyək ki, biz qeyd elədiyim kimi deyirdik ki, yaz payız. Amma indi ümumiyyətlə, vegetasiya müddəti bitdikdən sonra, yəni yarpaq tökdükdən sonra yarpağın tökən bitkiləri deyək ki, oktyabrın sonu noyabr ayından başlanmaq ta ki, deyək ki, mart, aprel aylarına qədər nə eləmək olar, əkmək mümkündür. Nəyə görə? Məsələn, hal-hazırda bu da ümumiyyətlə bitkilərin yəni əkilən zaman nəyə fikir vermək lazımdır? Bunların ekoloji istəklərinə. Bu bitki nə istəyir? Hansı torpaq istəyir? Hansı temperatur istəyir? İkincisi də, yəni əkilən yerin ekoloji şəraiti. Yəni, nədir? Önəmlidir bizim üçün. Çünki yəni, bu bitkili aparılır, oraya əkilir. Bu bitkinin bunun adaptasiya imkanları imkan verəcəkmi ki, bu bitki burada bitsin? Amma bu baxımdan mən dərdim ki, hal-hazırda aran zonasıdır. Yəni, ümumiyyətlə azan, araz boyu Afşanın yarımadasında, yəni, o yarpağın dökən bitkiləri, yəni, payız aylarından, oktyabr, noyabr ayından başlayaraq, ta ki, mart, aprel aylarına qədər, yəni, bunları əkmək mümkündür. Eyni mövzuda biz istəyərdik ki, meşələrin inkişafı xidmətinin mütəxəssisi Cabar Qəribovla da danışaq. Cabar bəy, efirimizə xoş gördük sizi. Salam, xoş gördük sizi. İqlim dəyişikliyinin Azərbaycanın meşə örtüyünə təsirlərindən danışaq biraz. Çünki qlobal istiləşməni müşahidə edirik. Elə bunun qarşısını almaq üçün də meşə zonalarının sayı, əkilən ağacların sayı artırılmalıdır. Xatırlayıram, elə mən məktəb kitablarından o vaxtdan yadımdadır ki, Azərbaycanın meşə örtüyü 9-11% təşkil edir. O vaxtdan bu vaxtda dəyişən bir rəqəm yoxdur. Azərbaycanda meşə örtüyünün salınması ilə bağlı, ağacların əkilməsi ilə bağlı mövcud vəziyyət necədir və bugünkü
professorun açıklaması hadiselerin ağac hekimlerinin inkişafına necə təsir göstərə bilər? Biz ki, bütün dünyada en global problemlerden biri elə global istiləşmədir, onun törətdiyi fəsadlardır. Bütün dünya bununla karşı mübarizə aparır. Buna da global istiləşməyə karşı da en yaxşı mübarizə üsullarından biri de yaşlılıkların, o cümleden meşə bərpa tədbirlərinin artırılmasıdır, meşələrimizin artırılması, zənginləşdirilməsidir. Global istiləşmə nəticəsində ilimşünasların da, hidrometeorologların da, bizim özümüzdə müşahidələrin nəticəsində belə bir nəticəyə gəlinir ki, il ərzində isti hava isti havalı günlərin sayı artmışdır. Xüsusilə qış aylarında, bu da bizə imkan verir ki, qış aylarında da ağac əkimini, meşə bərpa tədbirlərini davam etdirək. Xüsusilə araz zonlarında, arid zonalarda bu prosesi qış aylarında həyata keçirmək olar. Adətən dekabr, yanvar, fevral aylarında ağac əkimə kampaniyası dayandırılırdı. Amma indiki halda Ekoloji Nazirliyi olaraq biz də qərar vermişik ki, havalar imkan verdiyi üçün, deməli, iqlim şəraiti imkan verdiyi üçün bundan sonra qış aylarında da ağac əkimə kampaniyasını davam etdirək. Sadəcə olaraq məndən əvvəlki çıxış edən alimin də fikrinə şərikəm, burada bəzi nüansları diqqətə almaq lazımdır. Bu da hər bir ağacın bioloji xüsusiyyətlərini ilk növbədə nəzərə almaq lazımdır. Onun meşə bitmə şəraitini, ağac bitmə şəraitini, soyuğa davamlılığını və eyni zamanda yaşlılıqlar salınarkən, ağaclar əkilərkən bəyən aqrotexniki qaydalara düzgün əməl eləmək lazımdır. Ağaclar əkilərkən, tinglər daşınarkən onların örtülü olması, qəfil düşə biləcək soyuqlardan, şaxtalardan mühafizə olunması, ağac tinləri əkildikdən sonra onların deməli, torpaq örtüyünün, quyulardakı torpaq, tökülən torpağın düzgün tapdalanması, orada olan deməli, havanın tamamilə çıxmasına, xaricə çıxmasına nail olmaq, soyuq hava kütləsi oraya daxil olmasın, əkilmiş ağacların əkildikdən sonra suvarılması, buna hava suyu deyirlər ki, ora su tökülür ki, oradakı hava çıxsın və deməli o ağacın kökləri tamamilə torpaqla təmasda ola bilsin, torpaq kütləsi onu örtüsün, əmici telləri, kapilyarlar torpaqla örtülü olsun. Yəni, müəyyən aqrotexniki qaydalara və hər bir ağacın bioloji xüsusiyyətlərinə fikir vermək lazımdır. Nəzərdə tutmuşuq ki, eyni zamanda dağlıq ərazilərdə də qış aylarında meşə bərpa tədbirlərini davam etdirək və dağlıq ərazilərdə biz daha çox meşə bərpasını səpin yolu ilə, bilirsiniz ki, meşə bərpası həm meşə əkini, həm də meşə səpini yolu ilə aparılır. Biz bu ərazilərdə toxumlardan daha çox istifadə edəcəyik. Toxumda, deməli, səpilmiş toxumların soyuqdan, şaxtadan qorxusu yoxdur. Bu toxumlar səpildikdən sonra yaz aylarında normal inkişaf edəcəkdir. Nəticə olaraq sonda biz qış aylarında da ağac əkini kampaniyasını davam etdirərək Respublikamızda yaşıl örtünün artırılmasına, daha da artmasına və nəticə olaraq həmin yaşlılıqlardan qlobal iqlim dəyişkənliyinin fəsadlarının aradan qaldırılmasına öz töhfəmizi verməyə nail olacaq. Eliman bəy, təbii ki, ağaclar əkilir, proses davam edir, müəyyən kampaniyalar icra olunur. Bir də çoxilli ağacların məhv oluşunun qarşısını alma məsələsi var, mən bildiyim qədər ilə. Bunu məhdudlaşdırmaq da lazımdır. Sırf çoxillik ağaclar hazır ki məqamda necə qorunur, necə mühafizə olunur, hansı tədbirlər görülür bununla bağlı? Yəni, onu qeyd edeyim ki, ümumiyyətlə, yəni, ağac əkmə kampaniyası əsasda ekoloji bu Sərvətlər Nazirliyindən yəni əsas bunlar həyata keçirirlər. Yəni bu baxımdan mənim həmkarımın dediyini qoşuluram. Nəyə görə məsələn bunlar bəlkə toxumdan istifadə edirlər? Nə üçün? Yəni toxumda canlı bitki yox, toxumdan istifadə edilir. Bildiyimiz qədər məsələn adi Azərbaycan
meşələrində ən çox olan növlərdən biri də palıddır. Yəni palıd bitkisidir. Yəni palıd bitkisinin ümumiyyətlə, yəni bunu köçürməsi üçün müəyyən belə deyərdim ki, yaş həddi lazımdır. Məsələn, bunlar ancaq 3 yaşda, 4 yaşda, 5 yaşda, yəni 3 yaşdan yuxarı biz köçürdükdə bunlarda kök sistemi, mil kök sistemi çox dərinə gedir. Onu hökmən torpaqdan çıxardan zaman həmin bitkin kökləri zədələnir. Ona görə də bəlkə həmin bu bununla məşğul olan təsərrüfatlar, təşkilatlar yəni çalışırlar ki, məsələn, palıdın nəyini, bəlkə onun o qozasını əksinlər ki, yəni birinci növbədə o daha davamlı olur həmin əraziyə. İkinci növbədə də deyək ki, alınan nəticə, yekun nəticəmiz yəni müsbət qənaət baş olur bu baxımdan. İkincisi də bizim o meşələrimizdə olan bəzi ağaclar qeyd elədiniz ki, yəni bunları necə qorumaq lazım? Yaşlı ağacları necə eləmək lazımdır? Əlbəttə ki, bundan bağlı olaraq müəyyən deyək ki, Ekologiya Nazirliyində və ya digər aidiyyatlı təşkilatlarda o cümlədən yəni bizim çalışdığımız müəssisədə də bundan bağlı müəyyən işlər həyata keçirilir ki, yəni deyək ki, siz dediyiniz kimi ant ağacları və ya yaşlı ağacları biz necə qoruya bilək? İndi bundan bağlı olaraq, məsələn, mən bu yaxınlarda Zəngilan rayonunda oldum, Bəsçay Dövlət Qorğunda oldum. Məsələn, Bəsçay Dövlət bildiyiniz qədər Azərbaycanda Şərq Çınarı təbii halda ancaq o ərazidə yayılır. Amma burada deyək ki, o mən belə deyərdim ki, erməni vandalları, yəni o böyük, deyək ki, diametri daha böyük olan ağaclardan müəyyən inşaat materialları üçün. Məndə onun fotoları da var. Yəni aidiyyat təşkilatları da bu fotoları var ki, məsələn bunlar kəsiblər inşaat materialı kimi istifadə ediblər və ya digər məqsədlər üçün. Ona görə də bax bu ağaclar hökmən mən düşünürəm ki, bax, bu bitkilər, hansı ki, bu anıt ağaclar deyərdim, anıt yaşlı ağaclar, qorunmalıdır, qeydiyyata alınmalıdır. Yəni, bu qeydiyyata alındıqdan sonra, məsələn, bilək ki, bizim hansı bölgəmizdə nə qədər ağac var, yəni yaşlı ağaclar baxımından deyirəm ki, bax, ondan sonra, məsələn, onlar haqqında mütəmadi müşahidələr, fenoloji müşahidələr aparmaq lazımdır ki, məsələn, bu bitkilərdə nə kimi gerilənmələr müşahidə edilir, bunun qarşısını necə ala bilərik, bax, bu işlər həyata keçirilməlidir. Bizim ərazilərimizə, bizim iqlimimizə uyğun olan ağaclar, hansı ki təbii şəraitdə daha çox bitirlər, onlar dözümlüdürlər. Amma son vaxtlar nə görürük? Yeni salınan parklarda, bulvar ərazilərində xaricdən gətirilmiş ağacları görürük. Düzdür, çox gözəl görsənir, amma fürsət düşmüşkən sizdən soruşmaq istəyərdim. O ağaclar bizim torpağa uyğunlaşa bilirmi? Uzun ömürlü hesab edə bilərikmi biz o ağacları? O kolları. Ondan bağlı, yəni mən sizə deyim ki, ümumiyyətlə, yəni mən bundan əvvəlki çıxışlarımda da, yəni vericilərdə, bunlar haqqında demişəm, ya bir neçə il əvvəllər də, yəni bunun mətbuatda öz fikrimi mən bildirmişəm ki, ümumiyyətlə, daha ki, meşə salma işlərində, hansı bölgədə meşə salma işlərini həyata keçirəcəyik biz, orada o bölgənin o təbii florasına uyğun olan bitkiləri seçək. Məsəl üçün, Bakı bulvarının ərazisində nə olurdu? Təbiətdən deyirəm. Amma bu park baxsa deyir ki, yenidən, başqa yerdən gəlmiş bitkini biz burada əkək. Məsələn, dönəmlərin bir konferansı var idi. Yəni, BMT-nin bir şeyi var, təşkilatın bir konferansı vardı. Oradan mən dedim. Məsələn, Ağdaşda əkirlər deyək ki, sərv ağacı. Meşəli, nəyə meşə artırmanın. Bu yaxşı idi, yaşlılaşma, sadəsi artır. Amma daha yaxşı olardı ki, o bölgəyə xas olan bitkilər gəlsin. Niyə gətirib sərv ağacını orada? Yəni, əkirlər meşə salmadı, yaşlı. Bu yaxşıdır, amma ən yaxşı o olardı ki, yəni o bölgənin xas olan, o bölgəyə xas olan bitkilər gətirsin. İkincisi də, siz dediyinizdən mən çox razıyam ki, məsələn, başqa yerdən gətirilən, əgər iqlim baxımından, bitki, yəni Abşeron yarımadası ilə, məsələn, deyək ki, Abşeron yarımadasında biz o bitkini əkəcəyik, Bakı bulvarında və ya hansı bir parkda. Əgər Abşeron yarımadasının iqlim şəraiti ilə, o gələn bölgənin iqlim şəraiti arasında nə qədər böyük fərq varsa, demək o bitkinin burada uyğunlaşma imkanları bir o qədər azalır və o bitkinin, belə dərdim ki, yəni o imkanlar azalırsa, onun iqlimləşməsi baxımında, o bitkinin burada belə deyək, çiçəkləyəcək, meyvə vermək biraz sual
işarası altında qalır. Elman bəy, siz özünüz də qeyd edirsiniz ki, onun uyğunlaşması məsələsi var. Yəqin ki, bir tədqiqat aparılır da ki, bu bitki bura uyğunlaşır, bu torpağa uyğunlaşa, doğmalaşa bilər, burada yetişə bilərmi, burada inkişaf eləyə bilərmi, yoxsa yox. Əgər nəticədə görürlərsə, yox, bu bura uyğun deyil. Niyə yenə gətirib bunu? Bax, bu baxımdan yenə deyim, bax, bu yaxınlarda biz yeni bir bitkilər gətirmişik uzaq şərqdən. Yəni, bu uzaq şərqdən gələn bitkin öyrənilməmişdi. Yeni növüydü, Azərbaycan üçün yeni növüydü. Amma müəyyən dövrdə, məsələn, bu il yəni biz apardığımız tədqiqatlar onu göstərdi ki, bu bitki yəni buranın iqlim şəraitinə, yəni istiliyən uyğun davam gətirmir. Ona görə də çalışmaq lazımdır ki, Azərbaycanın park bağçalarında və istər istənilən yerində özümüzə məxsus olan bitkilərdən istifadə edək. Bu bitkilərin yəni uyğunlaşma imkanları da, onun ömrü də bir o qədər çox olmuşdur. Gəlin elə bunu Fidan, Cabbar müəllimdən soruşaq. Çünki meşələrin inkişafı xidmətinin mütəxəssisi kimi Cabbar bəy bizə daha çox informasiya verə bilər. Cabbar bəy, deməli, meşə örtüyünün salınmasında və ya zənginləşdirilməsində ora, misal üçün, Elman bəy vurguladı ki, Ağdaşa sərv ağacları əkilir. Buna nə dərəcədə fikir verirlər? Yəni, həmin bitki, həmin ağac bastırılacağı yerə, əkiləcəyi yerə uyğundur, ora xastır. Mən Elman müəllimin fikirlərinə razıyam. Hər bir meşə zolağı salınarkən, meşə bərpa işləri aparılarkən ilk növbədə o iqlimə, o ağac bitmə şəraitinə uyğun olan ağaclar, ağac cinsləri seçilməlidir. Meşə bərpası tədbirləri də, mən meşəçi kimi ancaq meşədən danışıram, meşə bərpa tədbirləri ona müvafiq qaydada aparılmalıdır. Həmin cinslərlə aparılmalıdır. O ki, qaldı Ağdaşa və yaxud Bakıya, buranın iqlim şəraiti elədir ki, arid deyirlər, arid zonalardır bunlar. Burada yarım səhram deyək, babelə burada daha çox dözümlüyü, bu şəraitə dözümlüyü alan ağac cinsləri seçilir. Özünüz də gördüyünüz kimi, məsələn, gətirsək biz yarpaqları ağacı daha çox deyək, fıstığı, paldı, vələsi, göyrücü, biz dağ rayonlarımızdan gətirib Bakıda əksək, bunlar bitməyəcək. Amma Şamdır, Sərvdir, bunlar bura daha dözümlüdür. Düzdür, buranın da öz yerli ağacları var, deyək ki, zeytundur, əncirdir. Amma onlar da, necə deyim, yol kənarına əkməyə, dekorativ baxımdan, zövqlülük baxımdan bir qədər şəhərdə əkməyi, necə deyim, məqsədə uyğun deyil. Daha çox Şama, digər ağaçlara daha çox üstünlük verir, yenə deyirəm, dözümlüyünə görə. Amma bu o demək deyil ki, haradasa bir Şam əkdiyi, bu meşə deyil. Meşə palası, lisə palası deyirlər, meşə zolağı ola bilər. Amma meşə tamamilə başqa bir məfhumdur, bu ekosistem olmalıdır, bu barədə danışsam uzun çəkəcək. Mən öz təcrübədən, gördüklərimdən bəzi demək istəyərəm ki, bəzi rayonlarımızda çox gözəl bir ənənə var. Ağdaşı, deyək ki, Göyçayı, Ucarı misal çəkirik Bakını. Amma elə rayonlarımız var ki, onlar həmin yerli, endemik, relikt ağaclarımızın meşə bitmə şəraitində olan rayonlardır. Orada da aparıb Şamı, Sərvi deyək, əkmək düzgün deyil. Çox gözəl bir ənənə var, mən gördüm bu yaxınlarda Lənkəranda. Şəhərin düz mərkəzində, parkın hər iki tərəfində dəmir ağacları əkilib. Deyək ki, haradasa 30-40 yaşlarında ağaclardır. Çox gözəl bir gedəndə baxarsınız. Və şəhərin içində də həddindən artıq yerli ağaclara dəmir ağacıdır. Şabalt yarpaq paldır. Bunlar da bildiyiniz kimi qırmızı kitabda olan relikt ağaclardır. Eyni zamanda məsələn görmüşəm Qaxda şəhərin mərkəzində böyük bir cökə aliyyəsi var. Yerli ağaçdır, həm də nəcib ağacdır, həm çiçəyi, həm deyək ki, arılar üçün, arıçılıq üçün, həm də görünüşü, hər şeyi. Amma orada aparıb hansısa inəyə, palları, ağacları əkmək, bununla razılaşmıram, bu düzgün deyil.